dost olmayıram. Bu dünya da, bu dünya da, bu dünya da, bu dünya da. Derevil garip unutmayıram. Derevil garip unutmayıram. Bu dünya da, bu dünya da, bu dünya da, bu dünya da. Səmətoğluna rəhmət eləsin. Səmətoğlu Azərbaycanın ən gözəl, ən qabiliyyətli hərfi ömrünü yarıda qutardı. O yaşasa, bəlkə də 50 illik görnələr yaradardı. 50 yaşında bitirdi. 50 yaşında bitirdi, bəli. Başının dəstəsinlə gəlir, Dirzan dərəsinlə haradasa dostları yığıb başına. Gedir gedək bir yaylaqda, arada istirahət eləyir. Səməd bə, nəyə yaşayır deyir, yol zoru sürürlər gedir, may aydır. Yaylağa çıxır, yolda bir quza alacaq. Gəlirlər bir sürü yaylaq gəlirlər, çoban qardaş. Sattı quzun var mı? Deyir, bəli var. Gətir görüm onu, gətir deyir, çoban qardaş bunu çəyədi. Deyir, 150 manat. Deyir, yox, bunu yersə olmaz. Ham belə bir-birinə deyir. Səməd, bir sahilə 150 yox, 200 manat toluyur. Bu niyə qəbul eləmədi? Ya, heç kim dillənmir. Bir də gələndən sonra ikinci bir sürü çobanla rast gəlir. Salam əleyküm, çoban qardaş, əleykümə salam. Quzun var mı satdıq? Bizə bir quzu lazımdır. Bəli, var. Ala quzuyu buraya. Belə deyəndə çoban həmin ala quzuyu gətirir Səmədin yanına. Bunun qiyməti nədir? Deyir ki, ay yoldaş, ay gözəl insan, görürsəmi, bu kolxoz heyvanı deyil, öz malımdır. Mən bunu sizə görürəm, qeyb içən adamlarsınız. Siz gözəl insanlarsınız, billə harasa yeyib içmək edirsiniz. Mən bunu sizə padarka verirəm. Gedir yeyib içim. Ayət meyləmə deyil, valla pulla almaram. Bir quzub deyir, yaxşı çoban, sən bunu mağa bəxşiş edirsən, sən de görüm, sən haran çobansan, deyir qazağın, hansı safozun falan, hamısını yazın, adını, familiyasını. Gedirlər, yeyib içirlər. Qaydan vaxtı Səməd oğlunu gəlir qazağa. Belə bir safoz direktoru var mı? Bəli, gəl bura. Sənin belə bir çobanın var mı? Gel bu çoban üçün. Nə qədər daha da olacaq bu çoban? Deyir, 2 ay. 2 ay müddətində bu çobana 2-6-2 otaq verirsən. 2-6-2 deyim. Mən, onun pulu məndə, mən ödəyəcəm. Ev hazır olunca macəl gələm, bu mənim telefonum. Həmin vaxt çatır. Götürürüzdən gəlir. Səməd müəllim, ev hazır. Səməd Urğun gəlir qazağa. Azərbaycan xalq şairini kim tanımırdı, hamı tanıyır. Amma bir millət olaraq, bir gözəl insan olaraq Səməd Urğunun qarşısında baş əydi və həmin çobanı axtarmağa başladılar. Çoban harada idi yaylaqda? Dedilər, gedim onun ailəsini gətirir, birinci evə sonra çobanı çağırmaq. Maşın getdi, qadın dedi, yox, bizim belə bir evimiz yoxdur. Mənim həyat yoldaşım demir ki, bizə təzə bir ev tikilir. Mən getmərəm. Gəldilər, Səməd Urğuna deyəndə dedi,
alçarak bağlandı. Düz değil. Biz onu birinci hayat yoldaşını çağırmalıyız. Gidi getirin. Getirdiler. Hemen çobanı getirdiler. Tanırsan bu kişiyi deniyor. Diyor tanışıyor. Bu Azerbaycan'ın halk şairi Səməd Vurğun senin için iki alt bir kuzuna göre iki de üst otak diktirir. Bütün Kazak cemaati, oranın bütün bahçıları, hamısı toplaştılar, erkekler kesildi, qonaqlıq hazırlandı, xörəklər pişirildi. Ancaq Səməd Vurğun dedi, qon ürəyimə bir söz gəlib, onu deyim. Namərd ilə dost olmaram. Aya bu dünyada, bu dünyada. İzlerimi unutmaram bu dünyada, bu dünyada. Bahçe ola, barı ola. Alma heyvanları ola. Bir vefalı yarım ola. Bak bu dünyada, bu dünyada. Yaxşılıq qalasıdır.